Axırincidir. Bismillah. Səs idi ki, Allahdan qeyrisinə dua etməyə çağırmaq şirkdir. Yəni bir insan bunu düşünürsə, bilməsə, olmazını bilməsə təkfir elnmir yoxsa. Bax bu sualı Fərhad. Vallahi bəlkə də elə eyni sualdır. Bəlkə də eyni sualdır. İbnə Səmin, rahiməllah. Mən bu barədə nə qədər danışmışam, Əbu Yaqub. Nə qədər bu qövüm Taifa başa düşmək istəmirsə, başa düşməyəcək. Biz deyirik ki, qardaşım cahilliyi üzürdü. Biz bunu öz başımızdan demirik. Biz bunu nususa baxmışıq, alimin sözlərinə baxmışıq. Ondan sonra demişik. Eyni bu sualı İbnə Seyminə verirlər. Əmel, belə deyirlər axı, deyə Şeyx. Siz demisiniz ki, Allahdan başqasına dua edən müşrikdir. Tövbe etməsə əbədiyən cəhənnəmlidir fikir verən suala siz demisiniz ki, yəni keçən dərsinizdə məclisdə belə bir şey dediniz ki, Allahdan başqasına dua çağırmaq, "Ya Hüseyn, mədəd." Şirklik tövbə etməsə cəhənnəmlikdir əbədiən. Deyir şeyx. Deyib baxıb düz deyir, deyib. İndi burada hə, onlarda eşidəndə ikinci sual çıxıb. Deyir şeyx, "Bəs buna hökmündən qafil qalıb?" sahil qalib bu əməli edən o da müşrikdir. Həkimə sual kimi soruşur. Bir insandır. Bunun hökmünü bilmir. Çağırır Allahdan başqasını. Buna da aiddir o dediyin söz. Yaxşı sualdır ha? Yaxşı sualdır yoxsa yox? Elə özüdür yəni. İbnu Səmin bizə etika dedik, bizim şeyximizdir. Bizim müəllimdir. Əhlüsü neyimamıdır. Fəqihdir. Sən bilmirəm nə görürsən. İbn Semini, murjiə sayırsan, cəmiə sayırsan, nə sayırsan bilmirəm mə. İbn Semini deyir ki, ha hə, diqqətən qulaq asın. Təfsiq olunan hökmdə cahil üzürlü olduğu kimi, təkkir olunan hökmdə də cahillik üzürdü. Yəni demək istir ki, qardaşım, sən bir insana əmel edir, ona fasik deməlisən də, qardaşım iç-içi, zina edir. Fasikdi. Hər asbili aməl. Sən ona bilmirsə hökmünü. Dür oydur. Apoyako bunu etmək olmaz. Allah məni hidayət elə. Da etmərəm. O fasik. O fasik deyil çu. Bilməyib deyil çününü. Ay deyir ki, təkfirdə də elədir deyir. Hökmünü bilməyib edibsə, özürlüdür deyir. Hansan? Ha, təkfirdə də elədir deyir. Hökmünü bilməyib edibsə, orada da özürlüdür deyir. Və sonra ayələri sərd edir bir-bir. O ayələrdən biri də bilirsən ansadır. O mə künnə muəzzibina hətta nəbəth rasula biz rəsul elçi göndərməmiş əzab vermərik və bir neçə ayə orada zikr edilir. Yəni bu bizim etiqadımızdır. İnsan əməlin hökmünün şirk olduğunu bilməyib edirsə, hökmündən cahildisə, bizim etiqadımıza görə, Əl-Usunun etiqadına görə o insan üzrlüdür. Höküm vermək olmaz ona. Ta? Hə, ta. Şərtlər ödənilib, maneələr aradan qalxmışa hökm vermək olmaz o insana. Bu bizim etiqadımızdır qardaşım. Vessalam. Allah subhanahu wa taala hamısını faydalı etsin.